Nazirlər Kabinetinin taksilərə dair təsdiqlədiyi tələblərdən biri də avtomobillərin buraxılış ili ilə bağlıdır. Qərarda göstərilir ki, qeydiyyat şəraitnaməsi əsasında buraxılış ilindən 8 ildən artıq müddət keçmiş avtomobillər üçün buraxılış kartı verilməyəcək. Amma qərarda həm də göstərilir ki, taksi minik avtomobillərindən 15 ilədək müddətdə istifadə oluna bilər. Qərarda göstərilir ki, o 8 ildən bağlı tələb iyul ayının birindən sonra qüvvəyə minəcək. Bu nə deməkdir? Mən istəyərdim ki, taksi fəaliyyətinin məşğul olanlar, bu işi təşkil edənlər çox diqqətlə qulaq asınlar. Bu o demək deyil ki, 8 ildən yuxarı yaş olan avtomobillərdən heç bir halda taksi kimi istifadə oluna bilməz. Kim ki, bu dəqiqə əlində olan 9, 10, 11, 12, hətta 14 ili keçmiş avtomobilləri varsa, ondan taksi kimi istifadə eləməkdə davam eləmək istəyirsə, onda iyul ayının birinə qədər avtomobilini digər tələblərə də uyğunlaşdırıb, yer üstündə nəqliyyat agentliyə müraciət edib, iyul ayının birinə qədər buraxılış kartını ala bilər. Əgər buraxılış kartını 8 ildən yuxarı yaşı olan avtomobillərə iyul ayının birinə qədər ala bilməsələr, iyul ayının birindən sonra artıq ala bilməyəcəklər. Amma iyul ayının birinə qədər ala bilsələr, həmin avtomobillərin yaşı 15-ə çatana qədər o avtomobillərdən taksi kimi istifadə edə biləcəklər. Bu 8 il məsələsi və 15 il məsələsi. Həm də başqa bir incəliyi var. Belə ki, tutaq ki, kiminsə avtomobilinin 7 il 11 ay artıq yaşı var və bu avtomobilinə buraxılış kartı alır. Buraxılış kartı 7 il müddətində verildiyinə görə o kartın qüvvədə olduğu müddətin sonuna qədər, yəni avtomobilin yaşı 15-ə çatana qədər ondan taksi kimi istifadə edə biləcək. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.